Buyurun Hacı Hamciler. Yine menese. Selamünaleyküm. İşimizi harapladın da. Selamünaleyküm. Diyelim işimizi harapladın da. Səsini koymadı. Neyini siz yaptınız? Selam hacı. Yorulmayasınız, yaxşısınız, ne var ne yok kurbanım. Yaxşısınız inşallah, selam. Allah var eləsin, abad eləsin. Selam buyurun Hacı Hamciler. Kurbanım, selamet olasın inşallah. İcazə əzrəm başla. Neyim azat biz? Aa, niye olsun, olsun. Allah düşüb var. Allah düşübdür. Bu Allah'dır. Adını axtarım. Bəsəm cümləmə nə düşübdür? Zehra emrine itaat eder. Allah'a düşübsün de baba. Ondan dedi baba icazə versin ben ayağının altında eyleşim. Niye? Niye? Omuz ezber. Ayak bir öpüyen şerbelaya gelesin. Halal Zeynep'in görmeli gün göresin. Demeyen qametimi qəmlərə yəndə gələsən. Anlıma zülməlimi daşı dəyəndə gələsən. Zülm oxun hər mələ qəlbimdə əkəndə gələsən. Ürəyimdən oxu zəhmətlər. Hətdən qaplar, o nana qapışırsın. Qiyamət üstündə. Qanlı ehramə o sözdə bürünəndə gələsən. Onda gəlmə, gəlsən düzənməzsən. Gəncli qahimdə üz üstə sürünəndə gələsən. Onda gəlmə, düzənməzsən. Kərbəlaya dinlən, kül olanda gələsən. Qızlarım ot qabanında. Kızlarım aç kabadında qollar. Yüreğim qısa o qəmmə sıxılanda gələsən. Qolsuz əbbasım at üstən. Şöyle dedi ki, daşından yanayacağım. Bəlkə işbəyim. Kopan koyacağım. Belən bir yolluk olacaq. Böyle. Deyim, belin bir yolluk olacaq, muvazı bulasın. Şu kapıları düzgün yere. Baba, O yeri oturdu. Pencar, cachorro. Baba, O yeri beceriyor. O yeri bak. O yeri çarpar. Yeri de o. Onu bacattım
Bir balasını. Sen onu ot yere, ot yere. Olmaz çək. Mən saxlayayım səni çək. Zənəm qoy bir yana bax sinir. Onda töküləcək qaplaya da. Boş. O ağırdı, koy yere onu. Çox ağır. Canım da bununla çekme. Onu koy yere. Bəli. Bir dikkələ bundan al. Ya. Sen de öldü, gitme daha. Çok yaşardı, çok yaşardı. Tam geçey oldu. Ne yapar? Tam geçey oldu. Kaç be tam mı? Tekme geçer. Ana. Ay ana. Ana. Anam eşitmir ki bundan bir de baladan yoktu. Kaç bir nefer bunu götürə qoyasın qabağınıza, siz öyle uzatdan verərsiniz. İki iş eləməyin. Olsun ben acele çare yok. Bak kalksın. Əvvəl adını verin. Nə mənədir? Qoy birini düzəldin Kurucunu sən. verin sonra. Sən də Onlar da qoy mən üstünə baxacağım. qoyun. Aha, deyim də üstünə qoyasın əvvəl dənə-dənə. Aha. Bir kulağına döküldü bana niye? Vəsətini, onun təcəllə vəsətini. Sen daha bu da böyle şey. Boş. Elleriniz de var. Gel böcek. Lənət ağırlı. Dörd quş elə var. Soğan da qoy öyle. Sen qapılan qoy, sən qapılan qoy, qapılan. Olsun, çox çəkir. Bunlar qoyunlar çəkməyəcəksin, hadi çəkir. O da məcburiyyətdir. Çok ayağınızı çıksa yemin. Açığa çalaka. O ağrıydı. O ağrıydı. O zaman Bə, elə qəşəng onu olub ki. vereceksen o yapar. Bəli də. O da toplarını köye bunu. Düzdür bə, inşallah. Geldi millet gelerdi hacı küçede böyle toplardı. Bəli, bəli. Yemadı dağlı fatma. Bizim kəndə yapmışdı. Bəli. Düzdür. Düzdür. Gələcəyim, sizin də kəndinizdə gələcəyim. Bir gün gedəndə deyin. Televizyonda koymuşlar. Bəh, nə qəşəng. Bizim kəndə özüzətdə ya. Bəh, gələcəyim, inşallah gələcəyim. Bəh. Sizin həyatınız məxsunu dolça cavizlikdə ha, ora çox qəşəngdir. Cəbdəki bura. İnşallah ha vaxt gedəndə mən bir gündən sizin şumarənizi alıb gedəndə mənə deyin. Mən də bu yandan Amur Təza götürürəm gəlləm. Ya Fatiməni, indi gün hansı gəzsə. Kelimelerin yapmadığını öğrensin. Dedi Allah, nenem küçülü köleymiş abi. Hadi. Çok gidelim hocam. Yedim ben tam benim tüyünü ben. Ama aşağı baba. Çeçenler yürüdü.
Ye canım, Deniz ye. Ye. Yemin götürüm, ye. Aferin, ye hanım kız. Hadi o gün mən evdə xəstələndim dedim. Bax elə zat sonra Nə mənə bəs Səbləşmə, Ha. kəsirdim, qorxum. Ceyb zat zəbt eləyib atacaqdım. Aha, qəşəng Fikrim olar. ərusək də gətirə bax. Aha. Xərquşdur mən meymun adam kimi. Bədə, hə. Bəs onda zad olsa deyə bir dənə mənə zəng vursunlar. Öyle ki başlayırlar. Mən də maşını minib qaçaram tez. Bak lan ne bakıyorsun bu. Bir yerə qoymuyorum ki, 4 quşuya qomba və sallar. Beyazın, bana bak beyazın amadelen gel. Böyle şeydi bak. Soğan kızartmışım. Ben boş ver. Ya kimler? Aşın git yat yedine. Aşırmanı yedinin aşını. Cat bu da ye. Bak cat bu da ye. Bakın diyorum necə yeysən. Cat bu da yedinin qəşəng bakın. Aferin belə kız. Allah sağlamaz. Allah kabul edersin inşallah. Ne yapalım? Bende əvəz yoxdur. Allah sizə əvəz versin. Onun ata-anası hər gün onun başı üstündə ona amadə edir. İnşallah səni Yatsız. Neydi otağın bəzənmişdir? Diqqət edin. Diqqət edin. Hər gün onun ata-anası onun başının üstündəyik. Hər gün. Anasını bırakır. Yavaş-yavaş bir şeyler böyle amadə edir. Sağ olasın. Allah sana sağ. Allah kabul edersin inşallah. Ya Selam yetim məxsus. Allah əmanında. İnşallah bir gündən gəlirik, qəşəng film götürərik. Sağ olasın. Allaha təşəkkürəm. Anamın atası. Bırak şimdi ben geldim. Bırak şimdi ben geldim. Bırak şimdi